Salamlar, hər birinizi xoş gördük. Artıq neçə vaxtdır davam edən video seriyamızın növbəti videosu ilə sizlə bir yerdəyik. Deməli, Güvən Nəşrlərinin yeni nəşr etdiyi, yeni satışa çıxardığı riyaziyyat toplularından olan testlərə baxırıq. 9, 5, 8 və 11-ci sinif test toplarının tapşırıqlarını bir yerdə işləyirik. Son vaxtlar videolarıma gələn rəylərə əsasən bugünkü videomuzda daha yavaş və daha aydın izah etməyə çalışacağım. Sürətlə danışdığım üçün belə problemlər baş verə bilir. Xüsusən, səliqəli və mədəni şəkildə rəy bildirən, fikirlərini bildirən izləyicilərimə təşəkkür edirəm. Davam edirik 61-dən. Ola bilər ki, buna görə videoda sual sayıları az ola bilər. Amma əsas odur ki, sizin bəyəndiyiniz və sevdiyiniz şəkildə videolar bu formatda davam eləsin. Bugün sizinlə bir yerdə 9-cu sinif test toplusunun 2024-cü nəşrinin suallarına baxırıq. Deməli, birinci ifadədə. Burada bu mötərizəni işləmək lazımdır. Sonra da bu mötərizəni işləmək lazımdır. Birinci baxırıq bu mötərizəyə. 1 tam 2-də 1-dən, 1 tam 3-də 1 çıxanda, 1 tamla 1 tam çıxanda elir 0-dan. 2 ilə 3-ün ortaq məxrəci 6-dır. 6-nı 2-yə böləndə elir 3, 6-nı 3-ə böləndə elir 2 və baş-başa yazılanlar vurulur. Olur 3 çıxaq 2 bölünsün. Və digərində dişdirir. Digərində də ortaq məxrəci 6-dır. 6-nı 2-yə bölürük 3, 6-nı 3-ə bölürük 2. Vurulur. Olur 3 üstə gələ 2 bərabərdir. Birinci kəsirdə cavab eləyir 6-da 1, ikinci kəsirdə eləyir 6-da 5. Bölünmə əməlində kəsirlərin bölünməsindən birinci kəsir olduğu kimi qalır. Bölmədən sonra nə varsa o tərsinə çevrilir. 6-lar ixtisar gedir, 5 qalır aşağıda, 1 qalır yuxarıda, cavab eləyir 5-də 1. Digər sualda. Burada əsas kəsir xəttinə baxmalıyıq. Əsas kəsir xətti 1-dir. Bu kəsir xətti də 1-də də burada da bu qırmızıladıqların əsas kəsir xəttidir. Deməli, 1 qalır yerində, 3-də 4, 4-də 3 tərsinə çevrilir. Olur 3-də 4 bölmədən sonra deyə çıxılsın. Yenə 3-də 1 qalır yerində, bu 1-də 4 daxil, o da tərsinə çevrilir. Olur 4-də 1 bərabərdir. Burada elir birinci 3-də 4 çıxılsın. Digəri də vurulduqda edir normal 12-də 1. Ortaq məxrəc 12 götürürəm. 12-ni 3-ə bölürəm 4, 12-ni 12-yə bölürəm 1. Baş-başa yazılanları vurub çıxıram. 16 çıxılsın 1. Bərabərdir 12-də 15. 12-də 15 yazdım. Burada bölünsün 8-də 1 var deyə. Bölmədən sonraki tərsinə çevrilirdi. Olur 1-də 8. İxtisar gedir. 15-nə 12 3 ixtisar gedir. Burada qalır 4, burada qalır 5. 4-nə də 8 ixtisar gedir. Burada qalır 1, burada qalır 2. Qalır aşağıda içinə qalmır. Yəni qalır 1. Yuxarıda da 5 vuraq 2 edir 10. Doğru cavab olur E variant. Digər sualda. Burada 1 ilə 2-də 1-i toplayanda normal elə edir 1 tam 2-də 1 və 1 tam 2-də 1-i 1 tam 2-də 1-ə böləndə edir 1. Yazıram 1. 1-dən 3-də 1 çıxanda burada 1 ədədini biz istənilən kəsirin məxrəzinə əsasən götürüb yaza bilərik. Yəni məxrəzi 5 isə 5-də 5 yazılır, 4 isə 4-də 4 yazılır. Burada da 3 olduğu üçün 3-də 3 yazılır. 3-də 3-dən 3-də 1 çıxanda 3-də 3-dən 3-də 1 çıxanda edir 3-də 2 və burada da ortaq məxrəc eləyirik. Bunun aşağısı 1-dir. Ortaq məxrəc götürürük 2. 2-ni 2-yə vururuq. Burada eləyir 4. Burada da eləyir çıxılsın 3. Bu da alınır 2-də 1. Bu da əsas kəsir xəttindədir. Deməli 3-də 2 qalır. Kəsir xəttinin altındakı bölmədən sonraki tərsinə çevrilir. Olur 1-də 2. Olur 1 plus 3-də 2. 2-yə vurur 3-də 4. Və 3-də 4 də çevrilir. Olur 1 tam 3-də 1. 4-ü 3-ə böləndə 1. Qalıq da qalır 1. Cavab edir 2 tam 3-də 1. E variant. 64-dən davam edirik. Deməli. Birinci buranı hesablamaq lazımdır. Birinci mən buranı hesablayıram. Vurma əməli. 5, 15-də ixtisar gedir, qalır 3. 6 ilə də 2 ixtisar gedir. Burada qalır 3, burada qalır 4. 3-də 2 qalır, çıxılsın. 3-3-ə vururuq, eləyir 9. Burada da 1-i 4-ə vururuq, eləyir 4. Və bu bölmədən sonra 18-də 1, bu da çevrilir olur, 1-də 18. Ortaq məxrəc eləyirik 9-da 1, 9. 9-u 3-ə bölürük 3, 9-u 9-a bölürük 1. Və baş-başa yazılanları vururuq. Bura eləyir 6, bura da eləyir 4. Yəni, bura eləyir 6, bura da eləyir 4. 6-dan da 4 çıxanda eləyir 2. Vururuq 1-də 18-ə. 9-u 9-a bölürük 1, 18-i 9-a bölürük 2. Məxrəzlər qalır 1 lazım deyil. 2-ni 2-yə vururuq, cavab edir 4. Doğru cavab olur sevdən. Digər sualda. 3-dən 4-də 1 çıxmalıyıq. 3 tamı mən 2 tam plus 1 tam kimi yazıram. 2 tam qalsın. Və bu 1 tamı da mən 4-də 4 kimi yazıram. Digəri məxrəzi 4-də 4-dür deyil. Elir 4-də 1-də çıxanda elir 4-də 3.
Kur'an pozum menemaneçiliği öğretmezsin. Sonra çıxılsın. Çıxılsın. 2 tamla 4'te 3'ü de toplayanda bu da ilgili. 2 tam 4'te 3. Ve eyni ədədleri birbirinden çıxdıqda sıfıra beraber olur. Doğru cevap olur. A ve B nöqtələrinə uyğun gələn ədədlərin cəmini tapın. Və biz baxırıq, sıfırdan 1'e qədər olan məsafəni 3 hissəyə bölüm. Yəni sıfır tam 3'de 1. Bura olur 0 tam 3'de 1. Bura olur 0 tam 3'de 2. Deməli A bərabər olur 3'de 2. 1 tam 2 tam. B de bərabər olur 2 tam 3'de 1. Bura 3'de 1'dir. Bura 2'dir. 3'de 2'dir. Bura da 3'dir. Bu kırmızı adam ise 2 tam 3'de 1'dir. Burada olur. B de bərabər olur 2 tam 3'de 1. Bize de der ki cəmini tap. Toplayan değildir 2 tam 3'de. 2 ile 1 toplanır. 3'ler toplanır. Olur 3. Ve cevap da bərabər olur. Bura verir 1 tam. 2 tamlandı 1 tam edilir. 3 tam. El cevap. Neyi düz götürmedim? Çünkü mənfidir bu. Bu hissə mənfidir axı bax. Bura mənfidir. Biz de bunları cəmləyəndə 2 tam 3'de 1 çıxılsın. 3'de 2 olur. Bərabərdir. 2 tamdan bunun tamı yoxdur. Qalır elə 2 tam, 3'de. Birden 2 çıxırıq. Birden 2 çıxa bilmirik deyə bu 2 tamın birini veririk. Qalır 1 tam. O 1'i məxrəc üstü deyə 3 kimi veririk. Olur 3'de 4. Bura 4 eləyir. Bura 4 çıxırsın. 2 eləyir 2. Cevab olur 1 tam 3'de 2. Altmış 6'da 1 ədədini onluq kəsr şəklində yazın. Bunu tapmaq üçün 1'i 6'ya bölmək lazımdır. 1'i də 6'ya böldükdə nə edir? 1'i 6'ya böləndə 0 tam. 10'da 6 bir dəfə. Sonra 6 çıxılır, qalır 4. 40'da 6. 6, 6, 6 belə davam edir. Doğru cavab olur A variantı. Normal belə 1'i burada 4'ə bölə bilərsin. 21 bölünsün 300 yazıb. Mən bunu çevirmək üçün nə edə bilərəm? 20, 3 ixtisar edirəm. Burada qalır 100, burada da qalır 7. Bu da 0'dan %7 deməkdir. Onu kəsr şəklində yazın deyil bizə. Aşağını yuxarını 5'e bölə bilərəm. Hətta 15'e bölə bilərəm. 15'e 15'e böləndə 1, 45'e 15'e böləndə 3. Cavab edir 3'də 1. 3'də 1 də 0'dan dövrdə 3 deməkdir. 3 təkrarlanır 1 3'e bölə. Burada da 6'ya ixtisar edə bilərəm. Qalır 4, burada qalır 4, 100. Cavab olur %4. 9'a ixtisar edə bilərəm. Burada qalır 100, burada qalır 8, burada %8. Burada yaxşısı nədir? 0'dan %25'i kəsir kimi yaza bilməkdir. Ondan əlavə 0'dan %25'i mən %25 kimi yazıram. O zaman 2 qalır, biz danışdıq ki, 2 qalır. 125 tərsinə çevrilir, məxrəcdədir 25-də 100. 25-dən 100 ixtisar gedir. Burada qalır 1, burada qalır 4. 2-ni də 4-ə vuranda edir 8, doğru cavab olur D variantı. 0'dan %1 100'e beraberdir. Niye? Çünkü bu %1'dir. 100 kalkır böyle yukarı vurulur. Olur 1 vurulsun 1'de 100. Ve cevap da beraber olur 100'e. Bunun için 5'i 9'a bölmek lazımdı. Bu da 5, 5, 5, 5 devam eder. Səhv etmirəmsə. Buna bakırıq. Bu tipli sualları ne edə bilərik? En yaxşı tövsiyem belədir. 1 tam 2, 0 tam %15. Virgüldən sonraki rəqəmləri bərabərləşdirib virgülü pozmaq. İndi virgül pozandan sonra. Bura 120'dir, bura 15'dir. Bir dəfəli 15 ixtisar gedər mi? Məncə gedər. Bax görək nə alınır bəs? 4 vurur ki, 8 alınır səhv etmirəmsə. Cavab alınır 8. Deməli, bura elədi 8. İndi bunu da buna vurmaq lazımdır. Normal 75'i vururam 8'e, sonra virgüllərinə baxaram 0, 4 ya da 7'in 8'e alın. Elir 600. Burada virgüldən sonra bir rəqəm, burada da virgüldən sonra bir rəqəm. Bir yerdə elir 2 rəqəm. 1, 2 yazıb virgülü buradan qoyuram və cavab alınır. Burada da 6, 8 çıxıq 6 cavab edir 2. Suallarda. Söhbət bu ədəddən gedir. Yazırım bu ədəd. Əgər hissə qabaqdadırsa, bu həmin hissə göstərən ədədə bölürük. Yox, əgər hissə axırdadırsa, yəni ədədin hissəsini tap deyirsə, o zaman vururuq. Virgüldən sonra bir rəqəm. Burada deməli virgüldən sonra iki rəqəm. Burada da virgüldən sonra iki rəqəm. Mən o virgüldən sonra iki rəqəm olduğu üçün virgülləri pozuram. Bərabər deyə poza bilərəm. İxtisar edirəm indi. 15-i 15-ə böləndə 1, 30-u 15-ə böləndə 2, 2-ni də 30-a vuranda eləyir 72 A variantı.
Yenə 12 tam onda 4 qalır. 0 tam onda 4 hissəsinə görə ədəd deyir. Yazırıq aşağıda, yəni bölmədə. 0 tam onda 5 hissəsini tap deyir deyədəm. Onu yazırıq burada. İndi 0 tam onda 5-də virküldən sonra bir rəqəm var. 0 tam onda 4-də virküldən sonra bir rəqəm. Mən neynirəm? Bunu pozuram. Virgülə. Digərində amma virgül qalır. Heç nəyindən pozulmuyor. İxtisar edirəm. 4-də 4-də bölürəm 1. 124-də 4-də bölürəm. İlir 31. Virküldən sonra bir rəqəm də qalır. 31-i 5-ə vuran deyir. 165. Yenə virküldən sonra bir rəqəm qalır. Cavab edir. Yani 155. Cavab edir B variantı. Hissəsi A olarsa 0 tam %36. Deməli, bax birinci A-nı tapmalıyam. A bərabərdir. 0 tam %72 hissəsinə görə ədəd deyir deyə 6 tam %25 olur. Sonra deyir ki, 0 bu ədədim. Gə birinci bunu tapaq. Virgüllər pozuram. İxtisar edə bilərəm neçəyə? Heç neçəyə ixtisar getmir. Qalır elə belə 625 70. Sonra da deyir ki, bu hissəsinə görə ədədi tapın. Gəlin bunu ədədi çevirin. Mötərizənin içində 2 dənə rəqəm var deyə 9, 9. Çöldə bir dənə 1 var deyə 0. 136-dan bütöv ədəddən buradan 1-i çıxırıq. 1-i. 136-dan 1-i çıxanda edir 135. Deməli, 135 hissəsi 625-də 72 olan ədədi deyir tap. Ona görə 625-də 72 yazırıq. Hissə qarşıda gəldiyi üçün yenə 990-da 135. Ya bunun konkret qaydasını bilirsiniz. Sadəcə olaraq mən sizin üçün daha yadda qalan olsun deyə deyirəm ki, hissə qarşıda gələrsə, ədəddən əvvəldə gələrsə, bölmə əməliyinə yazılır. Ona görə tərsinə çevirdi. Axı böləndən sonra tərsinə çevrilirdi. İndi rahatlıqla ixtisar edə bilərik. Buradakı 33 nədir bilmirəm. Yəqin ki, A variantının 33-üdür. Deməli, mən bu rahat olsun deyə 99 vuraq 10 yazıram. İndi 135-i 5-ə bölürəm. Bunu da 5-ə bölürəm. Burada qalır 2. 135-i də 5-ə bölən nə idi? 27. Sonra 9-a bölürəm. Bunu 9-a bölürəm. Qalır 3. 27-ni 9-a. 72-ni də 9-a böləndə qalır 8. Sonra 3-ü 3-ə bölürəm. 99-u da bölürəm. Cavab edir 11. Hə, baba, baba. Səhv elədiyimi sizə buradır. Nə gözəl, xeyirli olsun. Hə, səhv elədiyim hissə burada. Deyir ki, bu ədədin hissəsini tap. Deyirəm, axı, ixtisar getmir. Qarışıq bir rəqəm alır. Adətən elə şeylər verir. Sonra da bu. Bayaqlarım nə tapmışdı? 990-da 135. Məxrəci də yazırıq bunu. Sonra yazırıq belə. Yazırıq 6 tam %25 vurulsun. 0 tam %72. Bu çevrilir tərsinə. Olur vurulsun 990. Aşağıda da 135. İndi mən deyirəm ki, 6 tam %25-də virgülən bu %25-də düzdür. Ona görə aşağı yazıram 100, virgülü pozuram. Bu da %72-dir. Ona görə virgülü pozuram, aşağı yazıram 100. İndi artıqları pozandan sonra rahatlıqla ixtisar eləyə bilərəm. Bunu da pozum ki, qarışıqlıq yaratmasın. İxtisar edə bilərəm. Nə gözəl, 25-i ixtisar gedir, qalır 25, burada qalır 4. 25-i ixtisar gedir, qalır 1, bu birisi 100-də də qalır 4. Sonra 135, bu 99-u da, 99-u da, vuraq 10 yazıram ki, rahat olsun. 72-ni 4-ə bölürəm, eləyir 18. Aşağıdan da 4-4-ə böldüm, elədi 1. 135-i 5-ə bölürəm, eləyir 27. Onu da 5-ə bölürəm, eləyir 2. 18-də 27. Hər ikisini 9-a bölürəm. Burada qalır 3. 18-i də 9-a böləndə eləyir 2. Bax, bu 2 ilə bu 2 vurulur, eləyir 4. Aşağıdakı 4-dən ixtisar gedir. 3-ü 3-ə bölürəm 1. 99-u 3-ə bölürəm, eləyir 33. Cavab elədi 33. Heç nə qalmadı, düzdür. Avarədə 33. Ona görə sevindiyini anı 2 dəfə yazmış. Deməli, burada ədədimiz budur. 12-də 7 hissəsi dediyinə görə tərsinə çevirirəm 7-də 12. Bu da mötərizənin içində 2 dənə rəqəm var. 99, bu da elə 9.
Bu da ədədin hissəsini tap dediyinə görə elə 99'da 9 yazarım. 24 tam onda 5'dir deyə, 24 tam onda 5'dir deyə. Mən bunu onda 245 yazarım. Onda 5'də yaxşı, bu formada bir dəfəli yaza bilərsin. İndi ixtisar eləyə bilərəm. 7-ni 7-yə bölürəm 1. 245-i 7-yə bölürəm, eləyir 35. Sonra 9-u 9-a bölürəm 1. Onu da eləyirəm, bu da qalır 11. Bəs nə idi burada? 11 niyə qaldı ki? Hansı ədədin? Ba. Məsələ də budur. Gör, necə möhtəşəm testdir ki, bizi bu hissədə yanıldı, görürsünüz. Ona görə 245, 10. 12-də 7 hissəsi, 7-də 12. Yenə hansı ədədindir 0-dan 9-da? Ona görə bu da 9-da 99 yazılır. Burada 1, burada 11. Daha diqqətli oxumalıyıq. Sonra. Burada 7, burada 35. Bunu 5-ə bölürəm, eləyir 7. Onu 5-ə bölürəm, eləyir 2. 2-ni 2-yə bölürəm 1, 12-ni də 2-yə bölürəm 6. 7-ni 6-ya vuranda 42, 42-ni də 11-ə vuranda cavab edir 462. Əgər bu sualda çətinliyiniz varsa, yəni siz də gec başa düşdünüzsə, ulduz qoyursunuz bir dənə. Yaxşı, axşamı ya sabahı təzdən bir də baxırsınız buna, oldu. Belə olan halda daha yaxşı yerdə qalır. A ədədinin 0-dan 148 hissəsi 168-ə bərabərdir. A-nın 0-dan 148-i. Deməli, A-nı 0-dan 148-ə vurublar, alıblar 168. O zaman A bərabərdir 168 0-dan 148. Bu 148-də də düzdür, 148. Ona görə 100 qalxır, vurulur yuxarı. Tərsinə çevrilir ona görə. İndi ixtisar edirik. 4-ə 4-ə bölürəm. Bunu 4-ə böləndə eləyir 42, bunu 4-ə böləndə eləyir 12. Sonra 6-ya bölürəm. Burada qalır 2, 42-ni də 6-ya böləndə qalır 7. 1, 100-ü də 2-yə böləndə qalır 50. 50-ni də 7-yə vuranda eləyir 350. Deməli A 350-yə bərabər imiş. Deyir ki, sürəti Allah düzgün olmayan kəsirlərdən neçəsinin qiyməti natural ədəddir. Deməli, elə bir kəsr yaratmalıyıq ki, bunun sürəti 350 olsun və düzgün olmayan kəsrlərdən qiymət natural ədəd olsun. Deməli, biz aşağı 350-nin bölənləri yazmalıyıq. Ona görə 350-ni sadələşdirməliyik. 350-ni sadə vuruqlarını standart şəkildə yazdıqda eləyir 5 üstü 2, 7 üstü 1, 2 üstü 1. Necə tapdım? Sadə vuruqlarını ayırdım, sonra yazdım. İndi sayını tapmaq istəyirsə, natural bölənlərin sayını, qüvvətlərin üstünə 1 gəlməli. 2 üstünə 1 gəlir 3, 1-in üstünə 1 gəlir 2, 1-in üstünə 1 gəlir 2, cavab edir 12. Deməli, 12 dənə sürəti 350 olan, düzgün olmayan natural ədədə çevrilən kəsr var. Aşağıdakılardan hansı ola bilməz? Bunlar ola bilərdi. Yəni tamlarda problem yoxdur. Deməli, vergüldən sonrakı 5-dən kiçik olmalıdır. Yaxşı, əgər 7 tamdırsa, bu 5-dən kiçik olmalıdır. Bu 3-dür, bu ola bilər. 5-dən kiçikdir, vergüldən sonrakı 1 də ola bilər. Sonra bu 58-dir. Məsələn, bax yanına 0 qoysan 580-dir. Bu 579-dur. Bu da ola bilər, problem yoxdur. Bu 6-dan 128-dir. Bu zaten ortada, bu da ola bilər. Eyni zamanda x 5 tam, 5 tamdan 5 tamdırsa əgər, buradakı 128-dən böyük olmalıdır. Amma burada 128-dən böyük deyil, 99. Ona görə bu həmin aralıqda yerləşmir, yəni ola bilməz. Deyir ki, sifirin deyir bizə. Deməli, mötərizənin içində iki dənə rəqəm var. 9. Mötərizədən kənarda burada da bir dənə rəqəm var. Burada 0. 360 üstdən bütöv ədəddən çöldəki, yəni 3-ü çıxırıq, eləyib 360. Sıfırları ixtisar edirəm. Sıfıra ixtisar edirəm. Sonra 9-a bölürəm. Bunu aşağıda 9-a böləndə 11, yuxarıda 9-a böləndə 4 cavab edir. 11-də 4 E variantı. Aşağıdakılarda hansı doğru deyil? Bu 9-dakidir. Bu doğrudur. Bu olmalıdır nə? Məncə elə bu da doğrudur. 90-da 9, burada da 0, 90-da 16 bütövədə çıxılsın bir eləyir 15, ixtisar eləyəndə də alır 6-da 1, bu da doğrudur. 9-da 3-dür, ixtisar gələndə eləyir 3-də 1, bu da doğrudur. Bu yanlışdır amma. Mötərizənin içindəki qədər 9 olmalıdır, 99 olmalıdır. Ona görə D variantı doğru deyil.
84 burada aşağıdakı kəsrlərdən hansına bərabərdir? Deməli, bunun ardıcı nə gəlir? 213. G yazaq sonra. 213. Deməli, 120. Bu 121-dir, bu bərabər deyil. Sonra bu 113-dür, bu bərabər deyil. 123, 123 təkrarlanmalıdır, bu da bərabər deyil. 123 sonra, bax belə gəlir, 321, 321. 123 burada oldu, bu tərəfdən 213 gəlir, bu da doğru deyil. Ona görə bir variantdır, hardan bildim? 12, 312, 312, 312, bax. 123, 123, 123, 123 devam edir. Yəni, yenə problem yaratmır da orada dövrdə hansı ədədin olması bir-birinə bərabər nəticə olaraq. Müqayisə edin deyir bizə. Bunun ən yaxşı yolu altlıqda yazmaqdır. 0, 2, 3-lər təkrarlanır. Bir neçə dənə yazsız yetərlidir. B bərabərdir 0, 23, 23 təkrarlanır. C bərabərdir 0, 2, 23, 23 belə gedir. Düzdür. Burada 20, burada da 3. Hani müqayisə edirəm. Sıfırları eynidir. Burada 2-lər eynidir. Burada 3 gəlir, burada 3 gəlir, burada 2 gəlir. Deməli, C kiçikdir. Burada 3-lər eynidir, amma B-də 2 gəlir. Ona görə B kiçikdir və o da kiçikdir. A. C kiçikdir, B kiçikdir, A. E variantı. Hasili natural ədəd olarsa, A-nın ən kiçik natural qiymətini tapın. Deməli, bu natural ədəd. Ona görə mən bunu sadələşdirməliyim. Mötərizənin içində bir dənə rəqəm var, yazıram 9. Çöldə bir dənə rəqəm var, yazıram 0. Bütöv ədəd 46-dan çöldəkini çıxıram. Eləyir 42. 6-ya ixtisar edirəm. 90-ı 6-ya böləndə eləyir 15, 42-ni 6-ya böləndə eləyir 7. Olur 15-də 7. Deməli, bunun A-ya hasili natural ədəddir. Ona görə A-nın ən kiçik qiyməti nə ola bilər? 15 ola bilər, B variantı. İndi burada, deməli, 3-lər təkrarlanır. Ona görə mötərizənin içində bir dənə rəqəm var, çöldə də bir dənə biri var, 90-da. Bütöv ədəd 13-dən bu çöldəki birini çıxırıq, eləyir 12. Hissəsi dediyinə görə hissəsi olan ədədi tapırıq deyə. Bu da tərsinə çevrilir, olur 2-də 3. İndi ixtisar eləyirik. 3-3-ə bölürük 1, 93-ə bölürük 30. 12-ni 6-ya bölürük 2, 30-u 6-ya bölürük 5. Bu 2 ilə də bu 2 ixtisar gedir, cavab alınır 5-də 1, B variantı. Sonra 87-də ifadəsinin qiymətini tapın deyir bizə. Deməli, burada 90, bura eləyir 14. Yuxarı anda 90, 14, bunu bilirsiniz. Burada çıxmalıyıq. 1 tam 9-da 2 çıxmalıyıq, 9-da 4. Bunu çıxa bilmirik deyə. Bu 1-dən 9-u verirəm bura 9 kimi. Olur 9-da, 9-dan 2 toplanır 11, 11-dən 4 çıxanda nə eləyir? 7, 9-da 7. Məxrəsdə də oldu 9-da 7. Təbii ki, 90-da 14 qalır, 9-da 7 tərsinə çevrilir, olur 7-də 9. 9-u 9-a bölürük 1, 90-ı 9-a bölürük 10. 7-ni 7-yə bölürük 1, 14-ü 7-yə bölürük 2. 2-ni 2-yə bölürük 1, 12-yə bölürük 5. Cavab olur. Ha, elə cavab yox. Çünki bu 99 idi, bu da 99 idi. Deməli, 2 qalır burada, 99-u 9-a böləndə qalır 11. Cavab olur 11-də 2. Bunları normal toplaya bilərik də. Tamdan tamı 2 tam dövrdə 3. Burada da 4 tam dövrdə 3. Bu eləyir 2 tam 9'da 3. Məxrəc də eləyir 4 tam 9'da 3. Düz, götürüb tez bunu ixtisar eləməyin. Olmaz. Düzgün olmayan kəsri çevirməliyik. 9'da 2'nin 9'a vururuq. 18 üstünə də 3 gəlirik. 21. Aşağıda 9, 4-ü 9-a vururuq, 36 üstünə 3 gəlir, 39. Bərabərdir, 9-da 21 qalır, məxrəsdəki tərsinə çevrilir, olur 39-da 9. 9-u 9-a bölürəm, 1, 9, 9-a bölürəm, 21, 3-ə bölürəm, 7, 39, 3-ə bölürəm, 13 cavab alınır, 13-də 7, ev var, qurtulunu bölürüm. İndi bunu toplayanda 0 tam dövrdə 7 eləyir və bunu da toplayanda 0 tam dövrdə 35 eləyir. 35, 7. Hə, təbii ki, yuxarı eləyir 9-da 7, aşağı da eləyir 99-da 35, 9-da 7 qalır yerində. Bu da tərsinə çevrilir, olur 35-də 99. 9, 9-a bölürəm 1, 99-u 9-a bölürəm 11. 7-ni 7-yə bölürəm 1, 35-i 7-yə bölürəm 5, cavab eləyir 5-də 11. 11-i də 5-ə böləndə 2 tam 12. Bunları toplaya bilərik. Bu eləyir 3 tam dövrdə. Toplamayaq. Bir dəfəli yazaq da belə yazaq. Gəlin belə yazaq. Yaxşısı belə yazmaqdır.
3'den 9'da 9'un üstüne 7, 16, 16'ın üstüne 5 gələndə eləyir 21. Yaxşı, mötərizədə yazarsa çaşa bilərsən. Bu da eləyir 3 tam 9'da, 3 üstüne 2, 5 üstüne de 1 gələndə 6. Yəni düzgün olmayan kəsir çevirə bilərik. Birinci kəsir eləyir 9'da. 3'ü 9'a vuranda 27 üstüne 21 gələndə 48. O birisi de zaten tersine çevirməli deyə bir dəfəri yazıram. 3'ü 9'a vuranda 27, məxrəsdə deyə tersine çevirir. 27 üstüne 6 gələndə 33. 9'u 9'a bölürəm 1, 9'u 9'a bölürəm 1. 33'ü 3'ə bölürəm 11, 48'i 3'ə bölürəm 16. Cavab alınır 11'de 16 S variantı. Burada deməli eləyir 12 tam 9'da A 9'dadır. O da bərabərdir. 3'də 37'ni mən çevirim belə. 37'ni 3'ə böləndə eləyir 12. Qalıq da qalır 3'də 1. 12'lər islah olunur. İxtisar yoxa islah. Çünki bura toplamadır. 12'lər gedir. Qalır 9'da A bərabərdir. 3'də 1. Çarpaz da vurulanda 3A 9. 9'da 3'ə böləndə A bərabərdir. 3. Mötərizənin içində 2 dənə rəqəm var. Ona görə yazıram 99. Çöldə bir dənə A var. Yazıram 990. İndi 990 yazandan sonra bütöv ədəd ABC-dir. Sıxıram çöldəki bir dənə A. Bərabərdir. Bunu 2-yə vursam, bunu da aşağısı yuxarısını 2-yə vururam ki, 990 yarasın. Bu eləyir 990, 116-nı da 2-yə vuranda eləyir 232. 990-da getdi. Sonra burada ABC çıxılsın. A bərabərdir 232 alın. İndi burada A plus C-nin cəmini bizdən soruş. Deməli, bu nə ola bilər? Yazırıq, neyini bilər? ABC-dən. Gəlin bir yerdə baxaq. Deməli, ABC-dən çıxıblar A-nın, bütöv ədəddən çıxıblar çöldəkinin. Və bura 495-i 2-yə vuran 990-lar getdi. 116-ın 2-yə vuran da alınıb 232 alınıb. Hə, 232 alın. İndi görək nədən nə çıxanda burada 2 qalır. Bura 2, bura 0 ola bilməz. Bura 3, bura 1 ola bilməz. Bura 4, bura 2 ola bilərmi? Ola bilər. Əgər 2, B, 4 çıxılsın 2 olarsa 232 və B-də 3 olar, düzdür. İndi bizə A plus C cəmini soruşursa A2, bu da 4. O zaman cəmi də eləyər 6. Sadə sorulmuş. Yaxşı bir diqqət tələb edir. Burada deməli belə bir şey alın. 2 tamdan 2 tam çıxanda eləyir 0. Birinci kəsirdə 90-da çıxılsın. İkinci kəsirdə də 90-da. Burada bütöv ədəd AB-dir. AB-dən A-nı çıxmalıyıq. Çıxılsın. Burada da 90-dır. BA-dan B-ni çıxmalıdır. Əla. Burada da 9-dur. A çıxaq 2B. Ortaq məxrəci 90. 90. Deməli, 10A plus B çıxılsın A. Burada çıxma təsir edəcək hər birini. Çıxılsın 10B. Bura plus A-dır. Qabaqda mənfi var deyə çıxılsın A. Burada çıxılsın B-dir. Qabaqda mənfi var deyə üstə gələk B. Bərabərdir. Burada da 9 A çıxılsın 2B. 9-u 9-a bölürəm 1. 90-ı 9-a bölürəm 10. Deməli, bu mənfi 2 A'dır. Mənfi 2 A'dan 10 A çıxanda eləyir 8 A. Burada da B ilə B 2 B'dir. 10 B çıxanda eləyir 8 B. Bu 10'u da vururam bura. Eləyir, bərabərdir. 10 A çıxılsın 20 B. Hər ikisinə 10'u vururam. 10 A'dan 8 A çıxanda eləyir 2 A. 20, bura keçirdən də 20 B'dən də 8 B çıxanda 12 B. A bərabər olur 6 B'ye. Deməli A 6 B'ye bərabər oldu. Bizdən də A plus B cəmini soruşursa, o zaman mən B'ye 1 verərəm. A'ya da 6 verərəm. 1 plus 6 cəmi eləyir 7. İndi burada.
Tam isə birdir. Dövrə qədər ki isə dövrdə ikidir. Bir tam. Mötərizənin içində bir dənə rəqəm var. Yazıram 9. Çöldə bir dənə rəqəm var. Yazıram 0. Nə olur olsun 0 yazıram. 0 2-dən çöldəkini çıxıram. Elə edir 2. Və ixtisar edirəm. 2-ni 2-yə bölərəm. 1 92-yə bölərəm. 45. Düzgün olmayan kəsrə çevirsəm 1-i 45-ə vururam. 45 üstünə də 1 gəlirəm. 46 cavab verir. 45-də 46. Yəni baxıram, cədvəldə verilmiş ədədi tapın. Tam hissə 1, dövrə qədər ki, deməli tam hissə 1-dir. Dövrə qədər ki hissə bu da 1. 1 tam 90-da 31-dən çöldəkini çıxıram, eləyir 28. İxtisar edirəm. 2-yə bölürəm 14, 2-yə bölürəm 45. Düzgün olmayan kəsrə çevirsəm 45, 1-i 45-ə vuranda 45, üstünə də 14 gələndə eləyir 59, 45-də 59. 1 tam dövrdə 2 ədədindən deməli, bu nədir? Bu ədəddə 0-dan 1, 2, 2, 2 olaraq dövr təkrarlanır. Düzdür. Bax, burada kiçik olanları bizdən soruşur. Düzdür. 2 ilə başlayan kiçik ola bilməz. Başqa 1, 2, 3. Bu da böyükdür. Bax, 1, 2, 2 gəlir. Bu 1, 2, 3 gəlir. Bu da böyükdür. Sonra bu kiçikdir, çünki ardıcı sıfırlar gəlir. Deməli, bir dənəsi kiçikdir. Digəri 0,121, 100, 21, 21. Bu da kiçikdir. Bu elə bir ki, 122 gəlir, bu amma 121 gəlir. Ona görə bu da kiçikdir, bu kalor. Digəri 0,112, 112. Yenə də bu 121 gəlir, misalda burada isə 112 gəlir. Bu da kiçikdir. Digərində 0,12, 0,12, 0,12. Bu da 121 gəlir, bu da 112 gəlir. Deməli, 1, 2, 3, 4 dənəsi verilmiş ədəddən kiçikdir. Digərində, bu misala baxırıq. Burada 0-dan 185-də virgüldən sonra 2 rəqəm var. 0-dan 117-də virgüldən sonra 2 rəqəm. Mən virgülləri poza bilərəm. 85-i 17-yə böləndə eləyir 5 üstə gəlir. 3 tam onda 5-i 1 tam onda 6-ya vuranda nə eləyir? 35 vuraq 16. Normal virgülsüz siz bölə bilərsiniz. 35 vuraq 16 görək nə edir? Edir 560. Düzdür. Cavab elədi. Cavab elədi 560. Virgüldən sonra bir rəqəm, virgüldən sonra bir rəqəm. Ümumi iki rəqəm. 1, 2 yazıb buradan qoyuram. 0 lazımsızdır. Alınır 5 tam onda 6. 5 dənə də 5 tam onda 6-nı toplayanda cavab elir 10 tam onda 6. Bu tipli suallarda nə edirsiniz? Yox. Çox böyük olacaq, amma misal üçün eləyək. Deməli, bu tipli suallarda virgüldən sonraları bərabərləşdirirsiniz, bərabərləşdirirsiniz, bərabərləşdirirsiniz. Virgül pozursunuz. 50-ni 1-ə böləndə eləyir 50. 40-ı 2-yə böləndə eləyir 20. Burada da 5-dir, aşağıda da 10-dur. İxtisar getsə 1, burada qalır 2, burada da 2-də 1 bərabərdir. 50-dən 20 çıxanda 30, üstünə də yarım gələndə eləyir 30 yarım. Bu sualda altada normal hesablayırıq. Bu deyəsən 1 eləyir. Bura eləyir 1. Yanılmıramsa, yanılmıram. Eləyir 1, 0, 0, 0 qalır. Bura lazım deyil də 1. Olsun. Bundan da bunu toplayan da bura da eləyir 1. 1-i də 1-ə vuranda cavab edir 1. Sual neçə dənə idi? Yadımdan çıxdı. Dənə. Mən də 100 dənə izah eləmişəm. Hələ izah eləməliyim. Burada yine bərabərləşdirir. Bərabərləşdirirəm. Vergi qoyulur. Vergilər pozaram. 16-dır, burada 40-dır. İxtisar edirəm 8-ə. Burada qalır 2, burada qalır 5. Yazıram 5-də 2. Üstə gəlir. 240-ı bölürəm 6-ya. Qalır 40, yazıram 40. 36, 90, 6-ya ixtisar edirəm. Bunu 6-ya böləndə 15, 36-nı 6-ya böləndə eləyir 6. Yenə ixtisar edirəm. 6-nı 3-ə böləndə 2, 15-i 3-ə böləndə 5. Çıxılsın da özdə burada. Çıxılsın 5-də 2. 5-də 2-lər silah olunur. Cavab qalır 40. Burada 3, 32 vurulsun 23. 32-ni 23-ə vururuq. Mən hamısını kalkulyatorda eləyə bilərəm. Ola bilər siz də deyirsiniz ki, hamısını kalkulyatorda eləyək. Yəni biz də eləyə bilərik kalkulyatorda, amma eləmirik kalkulyatorda əslində. Mən sizə prosesin mağazını göstərməyə çalışıram. 32 vurulsun 23. Cavab elə 736. Deməli, bunun cavabı elədi 736.
736 düzdür. Virgülden sonra da iki rəqəm var. Bax, 220 tam onda 8 bölünsün. 736 virgülden sonra iki rəqəm. Yuxarıdakı virgülden sonra bir rəqəm var. Aşağıdakı iki rəqəm. Sıfır qoyu. Pozuram. 22.080'i bölürəm 736. 22.080 bölünsün. 736. Burada məsələ nədir? Siz imtahanda da istənilən variantda hesablaya bilərsiniz. Biz burada əsas imtahanda hesablaya biləcəyiniz şeylər ki, var, toplama, çıxma, vurma, bölmə. Burada kalkulyatorla işləyirəm. Mən amma əsas sizə prosesi öyrədirəm ki, vergül hissələrində nələrə diqqət eləmək lazımdır. Alındı burada 30, deməli burada alındı 30. Vergül hissəsini eləmədim, ama normal hesablamaları elədim. Çıxılsın. İndi 4 onda 1-i 14-ə vurmaq istəyirik. Bunu alt-alta vura bilərik də, düzdür. Sadəcə bizim burada vaxtımız kısıtlıdır deyə belə vururuz. Bu eləyir 5 tam %74. Çünki vergüldən sonra bir rəqəm, bir rəqəm eləyir 2 rəqəm. İndi bunu bölmək istəyirəm. 114 tam onda 8, 5 tam %74. Vergüldən sonra 2 rəqəm, burada bir rəqəm. Bir tane de 0 koyuram, virgülü pozuram. İndi normal oturup qollu da 11.480'i 11.480 bölə bilərəm 574'e. Çünki burada da cavab eləyir 20, ne güzel. 20, 30 çıxaq 20 de cavab eləyir. Görürsünüz, necə asan oldu. İndi birinci hesablayırıq buranı. 6'da 5 qalır. 2'də 5 tərsinə çevrilir. Olur 5'də 2. 5'də ixtisar gedir. 2'ni 2'ye bölürəm. 1, 6'ını 2'ye bölürəm. 3. Alınır burada belə. 3'də 5. Üstə gelir. 3'də 1. Olur 5 çıxırsa. 3'də 5 ilə 3'də 1'i toplayan da 3'də 6. 3'də 6 verir 2. Çünkü 6 bölü 3'dür. 5 çıxırsa 2. Cavab verir burada 3. Aşağı. 2'den 2'de 1 çıxandı. Bu ortak mıxrac 2. Yaxşı, belə bir şey yazabilirim. Bunun ətəyi 1'dir. Ətəyi 1'dir. Bu da çevirsəm 9'da 4'dür. Vurulsun. Birisini de ətəyi 2 eləsəm. 2'ni 1'e bölürəm. 2, 2'ni 2'ye bölürəm. 1. Vurulur 4. Çıxılsın 1 vurulur. 4 çıxılsın 1. Eləyir 3. İxtisar eləyə bilərəm. 2'ni 2'ye bölürəm. 1, 4'ü 2'ye bölürəm. 2, 3'ü 3'ye bölürəm. 1, 9'ü 3'ye bölürəm. 3. Alınır 3'də 2. 3 qalır. 3'de 2 məxrəzlər deyə tərsinə çevrilir. Olur 2'de 3. Və məxrəz olur 2. 3 ilə 3 vurulur. Olur 9. 2'de 9 da 4 onda 5 deməkdir. Baxırıq digərinə. Deməli, birinci hesablamalı bu hesablamanın. Bu onda 6'da 0 tam onda 6. 4'de 3 tərsinə çevrilir. Olur 3'de 4. 3'e bölürəm 1. 6'ını 3'e bölürəm 2. 4'ü 4'e bölürəm. 4'ü 2'ye bölürəm 2. 12'ye bölürəm 5. Bərabər. Nəticədə alınır 5'de. 2'yi 2'ye vuranda 4. 5'de 4. Bura eləyir. 5'de 4. İndi 1 tamdan 5'de 4 çıxandı. 1 tam da 5'de 5'dir. 5'de 4'dən 5'de 1. 5'de 5'den 5'de 4 çıxandı. Eləyir 5'de 1. 5'de 1 üstə gəlir. 1 tam 3'de 2 ilə toplayırım. 1 tam ortak mahrac 15. 15'i 5'e bölürəm. 3, 15'i 3'e bölürəm 5. 3, üstə gələ 10, cavab edir 13. Hesablama üçün düzgün olmayan kəsirə çevirməliyəm. 1'i 15, 15 üstünə də 3, 28. Deməli olur 15'de 28, tərsinə çevirir 14'de 3, 3'e bölürəm 1, 15'e bölürəm 5, 14'ü 1'e bölürəm 14, 28'i 14'e bölürəm 2, nəticə alınır 5'de 2. 5'de 2'de 10'luq kəsirə ne deməkdir? 0 tam 10'da 4 deməkdir. Hesablamalar yordu mənə. Əsas kəsr xəttini tapıraq. Əsas kəsr xətti budur. Əsas kəsr xətti budur. Ona görə 5'de 4 qalır. Bu da 1'de 2 daha tərsinə çevrilir. Olur 2'de 1. 2'ye böləndə 1. 4'ü 2'ye böləndə 2. Cavab verir 5'de 2. Sonra 4 qalır burada. Bu 1'de 3'de 1 daha tərsinə çevrilir. Olur 1'de 3 elir 12. Deməli 5'de 2 de 0 tam onda 4 deməkdir. 0 tam onda 4. 12 çıxılsın 2 tam onda 5. 12 ile 0 onda 4'ü toplayan 12 tam onda 4 çıxılsın 2 tam onda 5. Siz 124'ten 25'e çıxırsınız daha belir 99. 99 eğer. 99. Virgülden sonra bir rəqəm də qoyursunuz daha belir 9 onda 9. Burada bunun yanı 0'dır. Virgülden sonra da bərabərləşdirdim. 22 ile 20 toplayan da 44. 42 yazıram 0 tam %42. Bu da 0 tam %20. Virgülleri pozuram. 42'ni 21'e bölen de kəsir xətti daxil. Cavab edir 2. Vurulsun. İndi gəlin hesablayıram. Bu 5'de 1 deməkdir. Toplayan da 1 yerdə edilir. 5'de 2. 1 bölü olduğuna tərsinə çevrilir. Olur. 2'de 5. Burada 1. Burada 1. Nəticə alınır 5. E variantı.
Diğerinde bunları toplayan da buranı toplayan değil 10. 14'e getdi. 12'den 7 çıxanda 5. Burada 1'in verdiği 4'ten de 3 çıxanda 1. 1 tamam da 5 vurulsun 0 onda 3. Deməli alındı 10 vurulsun 0 onda 3 bölünsün 1 tamam da 5. Vergiler pozuram 3'e bölürəm 1. 15'e bölürəm 5. 5'e 5'e bölürəm 1. 10'u 5'e bölürəm 2. Qalır 1'den 2. B var. Burada da toplayanda buraya eləyir 10, buraya eləyir 1, 10 da 5. Eyni misaldır. Eyni misaldır. İşte xeyir olsun, burada cavab eləyir ki. Maraqlıdır, özü dalboda, yeni fərq olsa hə deyə. Digərinə baxırıq. 9'da 5 olduğu kimi qalır, 3'də 2 tərsinə çevrilir, olur 2'də 3. 3'ə bölürəm 1, 9'u 3'ə bölürəm 3. Vurulanda 3, 2'ye vururuq axı. Vurulanda eləyir 6'da 5 çıxılsın. Bu da 9'da 6'dır. Bu da 9'da 6. Ortak maxrac 18. 18'i 6'ya bölürəm 3. 18'i 9'a bölürəm 2. Baş başa vururam 15. Çıxaq 12'ye eləyir 3. İxtisar eləyəndə eləyir 6'da 1. 3'ə bölürəm. Sonra 6'da 1 üstə gələ 12'de 1. Ortak maxrac 12. 12'ni 6'ya böləndə 2. 12'ni 12'ye bölə bilər 1. Buraya eləyir 2. Buraya eləyir 1. 2 ilə de 1'i toplayan da 3. 3'e de ixtisar edirəm. 3'ü 3'e bölürəm 1. 12'ni 3'e bölürəm 4. Cavab edir 4'te 1. 4'te 1 kəsəndə nə deməkdir? 0'dan 125 deməkdir. Haradan bildim? Sürəti bölürəm məxrəcə. Və ifadənin kəsəndə qiymətini tapa bilirəm. Onluq kəsəndə qiymətini. Sistemi de pozdu. İndi buna baxırıq. Birinci bunu bayaqdan hesablayırıq. Eləyir 6'da 5. Bunda düzgün olmayan kəsərə çevirsə 3'də 3'ü çıvıram. 9 üstüne 10 gəlirəm. Üstüne 5. Üstüne 1 gəlirəm 10. 3'də 10. 6'da 5 tersine çevrilir. Olur 5'də 6. Bu 2'de 1'de 0 tam onda 5 demektir. 3 tamdan 0 tam onda 5 çıxanda kalır 2 tam onda 5. 2 tam onda 5 ile 1 onda 5'i toplayan edilir 4. Burası plus 4 yadımda saxladım. 3'ü 3'e bölürəm 1. 6'ı 3'e bölürəm 2. 5'i 5'e bölürəm 1. 10'u 5'e bölürəm 2. 2 vurak 2 edilir 4. 4 tamdan da 4 tamı toplayan edilir 8. Şimdi bunu hesaplayırıq. Buranı bilirik. Buranı hesablayırıq. Toplayan da 50 1 tam. Ortak maxrac 12. 12'ni 4'e bölürüm 3. 12'ni 3'e bölürüm 4. Baş başa yazdıklarımı vururum. 9 üstüne gelir 8. 50 17. Sonra beraber düzgün olmayan kəsirə çevirsəm yazsam 12'de. 1 12'ye vururum. 12 üstüne 17 gəlirəm. 29 vurulsun. Bu da tersine çevrilir. Çevrilmir ki. Bu demeli bu da 99'da 29'du. Bölmə deyə tersine çevrilir. Olur 29'da 99. 29, 29 getdi. 12'ni 3'e bölürəm 4. 99 3'e bölürəm 33. Cevab edilir 4'te 33. Bu dursun burada. Bunu da toplayan da eləyir 4. Deməli 4'te 33. O 4'te gəlir vurulur bu məxrəzdən olur belə. Ardıca da vurulsun 16. Bundan da bu gedir. Cevab edilir alınır 33. 33. Deməli məxrəci 4 qalxır bu məxrəzdən eləcə 4 çevirir ki 1'de 4 idi. Tərsinə çevrilir olur 4'te 1. Vuraq 16'da ixtisar gedir. İndi burada ortak maxrac 20. 20'ni 4'e bölürəm 5. 20'ni 5'e bölürəm 4. Toplanır olur 9. 20'de 9. Bu da bölək 1'de 10'da 1'dir. Elir 1'de 10. 1. 10'u 10'a bölürəm 1. 20'ni 10'a bölürəm 2. Cavab edir 2. 2'de 9. İndi buranı hesablayıram. Düzgün olmayan kəsirə çevirir. 3'de. 1'i 3'e vururam. 3 üstüne 2 gəlirəm 5. Bu da 10'da 3. 3'ler gedir. 1 burada kalır 2. Olur 2'de 9 çıxılsın 2'de 1. Bu elir 2'de 8. Bu da beraber olur 4. Şimdi bakın bu suala bakın. 0'dan 3, 3, 3, 3 tekrarlanır. Bu da 0 tam 0, 3, 3, 3. Demek buradan bu tarafı tekrarlanan hisseler gelir. 0'dan 10'da 3 kalır. Aşağıda da 0'dan 10'da 1 kalır. Virgüller gelir 3 böl 1 eləyir 3. Yaxşı. Hər şey çevirməyə ehtiyac yoxdur. Məsələn, sadəcə kısaca baxmağınız sizin üçün yetərli ola bilir.
Əslində bu tipli sualları dəfələrlə işləməyiniz lazımdır ki, diqqət səhvləri və sairə şeylər aradan qalxsın. 3-ə vururam, 9 üstünə 1 gəlirəm. Bura eləyir 3-də 10. Bu da eləyir 10-da 3. İxtisar gedir, hər şey bura qalır 1. Çıxılsın. İndi buranı hesablamaq lazımdır. 24 vurulsun. Mötərizənin içində bir dənə rəqəm var, çöldə 2 rəqəm. Ona görə 900-də 416-dan 41 çıxır bütöv ədəddən. 416 çıxılsın 41. Eləyir 375. Bu da olur 990'da 375. Mən də rahat olsun deyə buranı bura 10 kimi yazıram. 2 ixtisar eləyim. Deməli bunu 5-ə bölürəm. 275-i 5-ə bölürəm. Eləyir 77. 11-i ixtisar eləyirəm. Qalır 7. Burada da qalır 9. 9-u 3-ə bölürəm. 3. 24-ü 3-ə bölürəm. 8. 2-ni 2-yə bölürəm. 1. 8-i də 2-yə bölürəm. 4. Qalır 3-də. 4-ü 7-yə vuranda 28. Sürət elədi deməli. Sürət elədi. 3-də 28. Artıq hissələri pozuruq. Yəni, baxın. Burada, aşağıda. Deməli, bura 3-dür. 5-i 3-ə vuranda 15, bu da eləyir 16. 3-lər gedir, burada qalır 1, burada qalır 2. Olur, 2 vurulsun, mötərizədə 2 üstə gəlir, burada. Bura 10-da 4-dür, burada vurulsun. 2-də 2-2-yə 4, burada 5-dir. 5-i 1-ə bölürəm 5, 10-u 5-ə bölürəm 2. 2-lər gedir, 4-lə gedir, qalır 1. Bərabərdir. Deməli, aşağıda da olur məxrəcdə. 2 üstünə 1, 3, o da 2-yə vuranda 6. Belə 28 bölü 3 vur 6. Haradasa səhv eləmişim. Harada səhv eləmişim. Təzdən baxırıq. 416-dan 41 çıxanda elədi 375. Bir çıxmışdım, buradan çıxılsın. Bir, düzdür. Çıxılsın bir. Hə, çıxılsın bir. Burada da 24 vurulsun 990-da. Bu da elədi 375. İxtisar elədim 5-ə. 5-ə bölədi 77. Yox, 75. Hə, 75 eləyir. Bunu da 5-ə bölərdə olur. 99 vurulsun. 2. Burada 2 qalır. Sonra 75 alındı. Düzdür. Dəqiq 75 alındı. Hə, 75 alındı. İndi burada 3-ə bölürəm. Qalır 33. Burada 3-ə bölürəm. Qalır 8. 75-i 3-ə bölürəm. 25. Bunu da 3-ə bölürəm. Qalır 11. Burada 2. Burada 4. Cavab alınır 11-də. 4-ü 25-ə vuranda 100. Çıxılsın 1-də varaq. Olur 11-də. 100-dən 11 çıxanda eləyir 89. 89. İndi bu 11-də 89 vurulur 6-ya. Yenə alınmır. Nəsə itir burada. 9. Nə də bir gəldi? 10. Bura dəqiq 1 verir. Bura getdi. İndi əsas məsələ buradır. Burada mən nə isə itirirəm. Nəyi itirirəm? İndi burada bir də baxacağım. Almasa aşağı baxacağım. İndi burada. 24 vurulsun. 990'da. Bu da 375. Burada dedi ki, rahat olsun. Görə bizə vurağın yazırıq. Bunu 5-ə böləndə 35-də 7, 25-də 75. Burada qalır 2. 75-i 3-ə böləndə 25, bunu da 3-ə böləndə 33. Təzədən 3-ə böləndə 11, bunu da 3-ə böləndə 8. 2-ni 2-yə bölürəm 1, 8-i 2-yə bölürəm 4. Cavab eləyir 3-də 100. 11-də 100. Bundan da 1 çıxanda cavab eləyir 11-də. Səhsən 9. Hə, 11-də 89. Yaxşı, indi aşağı baxaq.
Deməli, bura 10-da 4. 2-ni 2-yə vuranda 4. Burada 2-də 5. 5-i 5-ə bölürəm 1. 10-u 5-ə bölürəm 2. 2-lərdə gedir. Bura alınır 1. Bura 1. Burada 3-ü 5-ə 15. Burada 16. 3-lər gedir. Burada da qalır 2. 2-ün üstünə 5 gəlir. 3. 10-u 2-yə vuranda 6. Bura gelir 6. Başqa nə edə bilərəm ki, mən 11-də 89 vuraq 6. Bilmirəm. Əgər kim cavabı alıbsa aşağıda qeyd eləsin ki, mən harda səhv edirəm. Yəni, bu vurulur 6. Burada qalır 2. 3-ə də ixtisar getmir. Cavab elində 66, 89. Bilmirəm. Ağlıma isə gəlmir. Harda səhv elədiyimi görmürəm. Sualla bağlı sizə səliqəli bir rəy gözləyirəm. Burada deməli virgüldən sonra bərabərləşdirir, virgül pozur. 2 bölə 10, 2-yə ixtisar edilir. Burada qalır 1, burada qalır 5. Deməli, olur 5-də 1. Belə olur. 1 tam 32 çıxır. 5-də 1, 0 tam 10-dakı çıxırsa, 0 tam 2, 80. İndi 1, 32-dən çıxırıq. 1, virgül 32 çıxırsın, 0.2 çıxırsın, 0.82. Bir, 1.32 çıxılsın, 0.2 çıxılsın, 0.82. Alınır 0.10'da 3, yuxarı alınır 0.10'da 3. Yəni, yuxarı alınır 10'da 3. Bu olsun. Buranın da ortaq məxrəcini eləyirəm 90. 90'ı 9'a bölürəm, 30'da 90. Bura eləyir 10, 90-ı 15-ə bölürəm, eləyir 6, 96-ya bölürəm, eləyir 15. Bu da çıxanda eləyir 10-da 1, bu da tərsinə çevrilir, olur 1, 90. 10-a bölürəm, 1, 90-a bölürəm, 9, 3 vuraq 9, cavab edir 27. Ən yorucu hissədən biridir. Çətin deyil, amma yorucudur. Bunlar sadə hesablamalardır məncə. Gəlin bir dənə çıxma hissəsinə baxaq. Deməli, 0,37 çıxılsın. Virgüldən alt alta qoyub, 0-ə qoyub çıxırsın. 0,01 çıxılsın. Sonra 0,0018. Bu eləyir 0,335-82. Bu belə eləyir 0,35-82. Bu da eləyir 0,09. Virgüllər sonralığın bərabər deyil. Belə alınır 35.820 bölünsün 9. Bunu da tapbaqdan örtü. Heç variantda da elə şey yoxdur. Otuz beş, sekiz, iki, sıfır, bölünsün, dokuz seksen, bir şey yoktu. Bir de bakalım. Sıfır virgül 37 çıkılsın. Sıfır virgül 01. O bir üstte geleydi. He, 10 sayfa yazmıştım. 0,00018 bərabərdir belə 36. Bunu da bölürəm. Elə bil ki, yanına 0 gətirib bölürəm. 36,180, 36,180 bölünsün 9, o da bərabərdir. 'Son bir dəfə cəhd edirəm. 0,37 çıxılsın, 0,01 üstə gələk 0,0018 sonra bölünsün
0,009. Aşağı sıfır koymalıydık axı. Bərabərləşsin deyə aşağı sıfır koymalıydık. Ona görə 40,2. Maraqlı suallardır deyə bilməyəcəm, çünki çox yordu məni. Mötərizənin içindəki qədər 9, çöldəki qədər 0 eləyir 90-da 3. Sonra içərdəki qədər 9, çöldəki qədər 0. Bu da eləyir 900-də 134-dən çıxırıq 13-ü. Cavab eləyir 121. 121. İxtisar eləyirəm. 90-ı 90-a 1, burada da qalır 10. Cavab eləyir 120 bölü də 30. Məxrəci hesablasam. Bunu bir dəfə çıxma kimi yazıram. Bax, bu düsturdur. Bir dəfə 1 çıxılsın 2-də 1. Bir dəfə də 1 üstə gəlir 2-də 1. 1-dən 2-də 1 çıxanda eləyir 2-də 1. 1-in üstünə 2-də 1 gələndə 2-də 3. 1-dən 3-də 1 çıxanda 3-də 2. 1-in üstünə 3-də 1 gələndə 3-də 4. Nöqtə-nöqtə belə davam eləyir. 1-dən 11-də 1 çıxanda 11-də 10. Bu da eləyir 11-də 12. İndi burada məsələ nədir? Hər birinin toplaması ilə digərinin çıxması ixtisar olunur. Deməli, buradan başlayaraq hamısı ixtisar olunacaq. Birdən qalacaq bu, birdən də qalacaq bu. 2-ni 2-yə bölürəm 1, 12-ni 2-yə bölürəm 1, 6. Qalır 11-də 6. Bu da tərsinə çevrilir olur, 6-da 11. 6-nı 6-ya bölürəm 1, 30-u 6-ya bölürəm 5. 11-i 11-ə bölürəm 1, 121 11. Bu cavab alınır 11-də 5 ilə var. 1 tam 3-dəkinin tərsini tapın deyir bizə. Onu tapmaq üçün düzgün olmanı kəsirə çevirmək lazımdır. 3-də 1-ü çevirib 3 üstünə 2 gəlir 5. Tərsi də o zaman olur 5-də 3 sevərəm. Qarşılıqlı tərsdədir hasili 1-dir. Bu ola bilməz. Bunların hasili 1 deyil. Bu hasili 1-dir. 1-i 5-ə vururam 5 üstünə 6 gəlir. Hasili eləyir 1 D variantı qarşılıqlı tərsdədirdir. Qarşılıqlı tərsdədir üstün göstərin. Bu 1 deyil hasili. Bu da hasili 1 deyil. 1-i 4-ə vururam. 4 üstünə 3 gəlirəm. 7. Bunun hasili 1-dir. Bəli. 21-də o tərəfə davam eləyəcəyik. Çox yoruldum. Hələlik növbəti videolarda görüşənə dək bu video ilə bağlı da nə qədər təklifləriniz, sözünüz varsa bildirə bilərsiniz. Mənim üçün çox xoş olar.